Salam, reyninge baxırsınız tamaşaçılar. Bu Azərbaycanın ən böyük bilik yarışıdır və burada ölkəmizin müxtəlif nöqtələrindən komandalar baş-başa gəliblər. 23-cü mövsümdür ki, veriliş çəkirik və 10 ildən çoxdur bizi dəstəkləyənlər. Heydər Əliyev Fondu, Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi, Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, o cümlədən dəyişilməz baş sponsorumuz NARA böyük təşəkkürlər. Verilişimizin maliyyə tərəfdaşı Bir Bank Rəqəmsal Bankıdır. Bugün müstəqil hakimlər kürsüsündə NAR media ilə əlaqələr üzrə mütəxəssis qismində Sevilxan Tağıyeva. Sevilxan, xoş gəlmişsiniz. Kapital Bankdan ictimaiyyətlə əlaqələr üzrə proses sahibi Arzuxan Əliyeva yeni bizimlədir. Xoş gördük. Musiqiyə bugün DJ Maksim cavabdehdi. Dəstək qrupumuz Flash qrupunda salamlayaq. Komandalarımızın əsas dəstəkçisi onlardır və hər an yanlarındadırlar. NAR Kubok uğrunda yarışlar devam edir. Ve hatırlatmak istedim ki, NAR Kubok'un sahibi olacak komanda balansında 3000 manat olan bir bank kartını hediye etmiş olacak. Komanda bu pulları öz aralarında bölmüş olacaklar. Ama bu da hediyelerin hamısı değil. Dikkat dikkat. Final oyununda biz NAR Kubok'un sahiplerinin adını bilende, sadik baş sponsorumuz NAR Kubok'un galiblerine değerli hediyelerle tebrik gönderecek. NAR sana en yakın. Bu arada Mart ayının çempionu bilindi. Hatırladım ki kubuk uğrunda mübarizə aparacak komandalardan biri de odur. Xahiş edem alqışlayaq. Mart ayının çempionu NAR. Ve ben onları derhal yaşıl masa etrafına davet etmək istəyirəm. Ənvər Məmmədov, Cavid Məmmədov, Ayşə Mustafayev, Rəşad Əliyev, Cümşüd Qurbanlı ve komandan kapitanı Fərid Rızaev yerlerini yaşıl masa arkasında alırlar ki, öz çempionluğunu apreldə de müdafiə edə bilsinler. Ne kadar çok ayın qalibi olsalar bir, o kadar da kuboka yol qısalır. Ve bugün biz aprelin ilk finalçısının adını biləcəyik. Zaldaki 11 bölgemiz, 6 universitetimizi təmsil edən 20 komandadan ringe kim çıxmaq istəyir? Naxçıvan, Ağdaş, Sumqayıt, Norm Cement, Şəki, Bridge, Bakı Dövlət Universiteti, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti, Dillər Universiteti, ADAO, Azərbaycan Dövlət Aqrar Universitetin komandasını dəvət edirəm, qırmızı masa arxasına. Xalid Verdi, Fərid Orucuq, Seymur Əsədzadə, Yusuf Bayram, Vasiman Musay və komandan kaptanı Ramil Hüseynli dəstəyə görə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkür edirlər. Onlar yerlərini gördüyünüz kimi qırmızı masa arxasında alırlar. Bütün döyüşlər 5 xala qədər oynanılır və birinci döyüşə başlayırıq. Hesab 0-0, 1 xal oynanılır. Oppenheimer filmində ABŞ və SSR-nin nüvə bombasını yaratmaq üçün yarışmasından danışılır. Hadisələrin sürətli gedişatına təkan verən Sovetlərin ilk nüvə sınağını bir qəhrəman nə ilə müqayisə edir? Vaxt. Buyurun. Bu suala çalışsın, Cavid Məmmədov cavablandırsın. Cavid, səhv etməyin. Big Bang'la ola bilər, böyük patlayışla müqayisə edir ki, o baş verir. Xeyr, xeyr, elə olmamışdı. Qalan 17 saniyə tələbələrindir. Stardaşından başqa, Buyurun Ramil, cavab haqqını kimə verir? Salam Fatih, zəhmət olmasa Xalid verdirsin, təkrar eləyərdisin. Xalid, Oppenheimer filmində Amerika Birləşmiş Ştatları və SSR-nin nüvə bombasını yaratmaq üçün yarışından danışılır. Hadisələrin sürətli gedişatına təkan verən Sovetlərin ilk nüvə sınağını bir qəhrəman nə ilə müqayisə edir? Start tapancasının atışına bənzədir. Neyinə? Start tapancasının atışına bənzədir. Bu doğru cavab. 1-0. Belə görürəm ki, onlar filmə baxmışdılar. Sadəcə sualın cavabını düzgün formalaşdırmaq istəyirdilər. 1-0. Növbəti sual. Yenə bir xal. Fərid, ötən verişlərimizdən birində mən başa düşdüm ki, qadın basketbolu sizin maraq dairənizə daxildir. Cavablarınızdan. Düzdür, onda biz biraz paralel reallığa düşdük. Amma ümid edirəm, bu dəfə bu suala cavab verməyə alınacaq. Dostlar, Atlanta şəhərini təmsil edən qadınlardan ibarət basketbol komandası Dream adını daşıyır. Bəs bu Atlanta şəhərində dünyaya gəlmiş hansı şəxsə görədir? Vaxt. Buyurun, Nar. Bu suala Ayşə Mustafayeva cavab verəcək.
Bu yəqin ki Martin Luther King'dir, I have a dream cümləsinə görə. Bəli, o nitqinə görə, tam doğru. Hesab bərabərləşdi. Növbəti sual, yenə bir xal. 1920-ci illərdə avtomobillərə nələrin kütləvi quraşdırılmasından sonra onun sürücünün fikrini yayındıracağını düşünüb qadağan edilməsini istəyirdilər. Vaxt. Tələbələr düyməni sıxıb, buyurun. Fərid Oruca cavab verəcək. Fərid, buyurun. İlk saniyədə səhv etməyin. Salam, Fatih. Salam, Fatih. Biz fikirləşdik ki, bu arxa güzgü. Xeyr, yanılırsınız. Ona görə arxaya baxırdınız. Nar düşünür. 20-х годах музыка уже распространяется, радио было. Ну, правильно, дикелли цифра будет дикелли цифра. 20-х было, и дикелли цифра. Ян Гюзгюля, Ян Гюзгюля. Радио. Вы уверены, что так? Плюс-минус. Вы говорите, что наоборот увеличило или уменьшило? Нет, думали, что будет отвлекать. Думали, что будет отвлекать. А может, наоборот, отвлекать? Фарид. Buyurun. Öz versiyasını Rəşad Əliyev səsləndirəcək, amma zəhmət olmasa sualı təkrarlayaq. 1920-ci illərdə, hardasa 100 il bundan əvvəl avtomobillərə nələrin kütləvi quraşdırılmasından sonra düşündülər ki, o sürücünün fikrini yayındıracaq və buna görə də qadağan edilməsini belə istəyirdilər. Ola bilər, təxmini elə o vaxtda düşür, radio qəbul edicilər, radiolar o vaxtda maşınları quraşdırılırdı, bəli. 2-1, bəli. İndi sürücülərin yol yoldaşı olan radio bir mənalı qarşılanmamışdı. Baxmayaraq ki, indi radioya daha çox avtomobillər də qulaq asırlar. 2-1 və nar hesabda irəli çıxır. Daha bir sual, yenə bir xal. Mən ümid edirəm ki, bu maraqlı film diqqətinizdən qaçmayıb. İctimai televiziyanın Qara Qarayeva əsas olunmuş filmi var. Niyə o? 309-cu otaq adlanır. Vaxt. İşıq yaşılmasa da yalan. Bu suala çalışacaq Cavid Məmmədov izah etsin versiyamızı. Eşidirəm onu. Böyük ehtimal onun konservatoriyadakı iş otağının nömrəsi olub. Qara Qarayev konservatoriyada çalışıb. Düz buyurursunuz. Üçüncü mərtəbədə, 309-cu otaqda. Doğrudur. Tam doğru cavab. 3-1. Bu xalların sayını 3-ə çatdırmağa imkan verir nar komandasında. Diqqət, görək növbəti sual nə vəd edir. Jules Verne'in Yerdən Aya Səyahət əsərində nəhəng mərminin içərisində insanlar aya göndərilir. Mərminin yola salınması üçün nəhəng bir partlayış baş verir. Nəyə görə mərminin İçərisindəkilər bu partlayışın səsini eşitmirlər. Vaxt. Bax, niyə eşitmirlər? Kənardaşlar eşitmirlər bunu, bum eləyir, partlayır. Səsini sürətləyir. Buyurun. Seymur Əsədzadə cavab verir. Salam, Fatih. Düşünə ki, onlar eşitmə əngəlli şəxslər idi. Xeyr, xeyr, elə deyildi. Nar düşünür. Sizin versiya nədir? Zəhmət olmasa, bu sualı Cümşüd Qurbanlı üçün təkrarlayardır. Cümşüd, Jules Verne'in Yerdən Aya Səyahət əsərində, o mərminin içərisində insanlar aya göndərilərkən, mərminin yola salınması üçün nəhəng partlayış baş verir. Nəyə görə mərminin içərisindəkilər bu partlayışın səsini eşitmir? Bəlkə partlayışdan qulaqları zədələnmişdir, səs eşidə bilmirdilər yəni. Yox, çünki səsdən sürətli hərəkət edirdilər və Jules Verne hələ o vaxtdan səs bariyerinin aşılması ilə bağlı qurğulardan bəhs edib. Daha bir sual, bu dəfə iki xal dəyərində nar indi cavab verərlərsə, döyüşün qalibidirlər və onlar öz hədəflərinə doğru İnamlı addım atmış olurlar. İndi onlara bu iki xal çox lazımdır. Amma Aqrar Universiteti, sizə də bu xal ona görə lazımdır ki, hesabı bərabərləşdirəsiniz. Döyüş bitdisə, sizin üçün bugünkü oyundan ümid qalmır. 9-cu əsrin sonlarında ora ilk köçkünlər qrupu gəldikdə, şiddətli şaxtalar bütün körfəzləri buzla örtdü və kolonistlərin demək olar ki, bütün mal qarası tələf oldu. Bəs bu hadisələr hansı müasir ölkənin ərazisində baş vermişdi? Vaxt. Bu suala Ənvər Məmmədov cavab verəcək. Ənvər, ilk saniyədir. Fərz edək ki, bu hadisədən sonra onun adı yaranır bu ölkənin və bu İslandiyadır.
İslandiyanın adı belə yaranıb düşünürsünüz. Ve hazır ki ad özünü tam doğrultmuştu. Tam doğru. 5-1. Bu cevabla nar öz yerini masa arkasında korumuş olur. İndi düzdü qalxırlar, ama növbəti iki final döyüşünde iştirak etmək üçün qayıdacaqlar. Bəs ringe başka kim çıkmak istəyir? Başka kim istəyir ki gəlsin yaşıl veya qırmızı masa arkasında öz gücünü göstərsin? Gəncəni görürəm, Mingəçevir, Dirçəliş komandası, Lənkəran, Tibb Universiteti, Bakı Dövlət Universiteti ardadır. Bakı Dövlət Universiteti, sizi yaşıl masa arxasına dəvət edirəm. Bakı Dövlət Universiteti bu tərkibdə oynayacaq. Səməd Səmədov, Şamxal Cəbiyev, Səyyar Qurbanov, Vüsal Qaflanov, Nəriman Tağzadə və Çingiz Məmmədov. Daha bir komanda seçəsi olsaq, burada mən tələbələrdən Dillər Universitetini görürəm, Şəkini, Sumqayıtı, Naxçıvanı görürəm, bridge oynamaq istəyir. Şəki, kapitanınızı görmürəm. Buradadır, yerindədir. Amma mən Dillər Universitetini dəvət edəcəm. Azərbaycan Dillər Universiteti qırmızı masa arxasına gəlir. Elbrus İbrahimov, Rüstəm Eyniyev, Leyla Yusubova, Xəyali Əzizli, Gülhəsən Kərimov və Ləman Əzizli yerlərini qırmızı masa arxasında alırlar. Azərbaycan Dillər Universitetinin komandası gördüyünüz kimi Bakı Dövlət Universitetinə qarşı. Hər iki komandaya uğurlar, 5 xala qədər döyüşəcək. İkinci seçim döyüşündən görək kim nara qarşı finala çıxacaq. Şair Orxan Vəli hər dəfə dostları ilə mərcə girirdi ki, Cümhuriyyət qəzetindəki çətin krasvordu tam həll edəcək və mərci həmişə qazanırdı. Bəs sonradan hansı sir üzə çıxdı? Vaxt. Bakı Dövlət Universiteti, buyurun. Bu suala Səyyar cavab verəcək. O krasvordu şairin özü hazırlayırdı sünki. Elədir ki var, 1-0. Tamamilə doğrudur. Şairin sözlərlə arası yaxşı olduğundan Cümhuriyyət qəzeti üçün krasvordlar hazırlayırdı. Daha bir sualı, yenə bir xal. 1954-cü ildə Memphis'də onun ilk çıxışı oldu və tamaşaçılar səhnədə dayanmadan hərəkət edən müğənninin emosional ifa üslubunu heyranlıqla qarşıladılar. İfaçı özü kütlənin reaksiyasına təəccüblənmişdi. Tamaşaçılar biz sədaları altında onu yenidən səhnəyə dəvət etmişdilər. Ondan sonra çıxış etməli olan kifayət qədər nüfuzlu country ifaçısı Webb Pierce isə təəccüb içində dayanaraq heç nə başa düşmürdü. Həmin gün kim debüt etmişdi? Vaxt. Buyurun, Bakı Dövlət Universiteti. Bu suala Şamxal Cəbiyev cavab verəcək. Bizim fikrimizsə bu Elvis Presley'dir. Bu da 2-0. Bəli, yenə doğru cavab. Yenə bu cavabı Bakı Dövlət Universitetindən alırıq. Azərbaycan Dillər Universiteti, axı sizin elə bir versiyanız var idi. Yamasa Toki şirkəti dünyada ilk fərdi addım ölçəni istehsal etmiş şirkətdir. O belə adlanır. Mampokey. Bu ifadə yazılarkən istifadə olunan iroqlif hansı ədədə oxşuyur? Vaxt. Mampokey. Addım ölçür də bu. Mampokey. Mampokey. 2 dənə. 11 ola bilər. Ola bilər. Başqa ola bilər. Heroqlif ki. Mampokey. Heroqlif ki. Heroqlif ki. Heroqlif ki. Heroqlif ki. 3 dedi. Nə dediniz? 1. 11. 11. Azərbaycan Dillər Universiteti, buyurun. Xəyali Əzizli cavab verəcək. Eşidirəm sizi, Xəyali. Yəni, ağla gələn standart cavab 11-dir. Niyə? Yəni, normalda biz özümüz də deyirik də, evə gedəndə 11 nömrənin, yəni piyada gedəcəm. Yox, bu doğru cavab deyil. Bakı Dövlət Universiteti düşünür. Baxma, baxma. Çingiz? Fatih, zəhmət olmasa mənim üçün bu sualı təkrar eləyə bilərsiniz. Yamasa Toki şirkətinin dünyanın ilk fərdi addım ölçəni istehsal etdiyini biliriksə, və düşünün ki, onun adı da Mampokey. Mampokey ifadəsini yazarkən istifadə olunan iroqlif hansı ədədə oxşayır? Düşünürük ki, 1. Yox. O, 10.000 ədədinə oxşayır. Hesab olunur ki, həkimlərin tövsiyə etdiyi o günə 10.000 addım məsələsi öz kökünü buradan götürüb. Daha bir sual, bu dəfə 2 xal dəyərində. Məşhur Tarzən haqqında sual. Bəhram Mansurovu deyirəm. O xatırlayırdı ki, bir dəfə səhnədə çıxış edərkən tarın simi qırılır. Və bir məqalədə Bəhram Mansurov Azərbaycanlı kim adlandırılırdı? Vaxt.
Bakı Dövlət Universiteti. Bu suala Səyyar Qurbanov cavab verəcək. Yəqin ki, söhbət Paganinidən gedir. Bu da 4-0. Bəli, Nikola Paganininin adı çəkilməli idi. Maraqlı təsadüf ki, bir başqa simli musiqi alətində ifa edən skripkaçı Nikola Paganini haqqında da oxşar fakta rast gəlmək olar və məqalə müəllifi ona görə Bəhram Mansurov haqqında məqalədə bu qeydi etmişdi. Daha bir sual, daha bir qal və əgər ona cavab verəksə, Bakı Dövlət Universiteti döyüşün qalibidir. Saharada yerləşən, diametri 50 kilometr olan çevrə formalı Rişat coğrafi obyekti çevrəsi boyunca müxtəlif qat süxurlara sahibdir və sutkanın vaxtından asılı olaraq bu obyekt fərqli rənglər ala bilir. Bəs 1965-ci ildə aşkarlandıqdan sonra Rişat kosmosdan olan görünüşünə görə hansı ad almışdı? Vaxt. Bakı Dövlət Universiteti, buyurun. Bu suala Şamxal cavab verəcək. Bizim fikrimizdə bu kosmosdan görünür və dairəvi dediyiniz kimi saatdir bu. Xeyr, yanılırsınız. Bakı Dövlət Universiteti cavab verə bilmir, adı düşünür. Görür uşağı bəzi rəngi falan, nəsə kamelyon, nəsə rəng dəyişir, rəng nəsə bağlı. Sonra göz vaxt var elə, nəsə. Nəsə rəngi dəyişir, bəlkə rəng var, rəng, baba çıxa falan, butterfly, nəsə rəngi bir şey. Ləman. Elbrus İbrahimov üçün təkrarlayarsınız, zəhmət olun. Elbrus, Saharada yerləşir, diametri 50 kilometr olan çevrə formalı bir coğrafi obyekti. Adı Rişatdır. Və onun çevrəsi boyunca müxtəlif qat süxurlara sahibdir. Sutkanın vaxtından asılı olaraq da rəngini dəyişir. 65-ci ildə aşkarlandıqdan sonra onu necə çağırmağa başlayırlar? Rəngini dəyişdiyinə görə və kosmosdan göründüyünə görə bəlkə göy qurşağının əksi yer qurşağı kimi adlandırıblar. Göy qurşağı yox, yer qurşağı. Yenə deyirəm, çevrə formasındadır. Hər dəfə kosmosdan o bir rəngdə olur və sanki hər dəfə səhradan kosmosa kimsə fərqli rəngli gözdən baxır. Səhranın gözü adlandırırlar onu. Sualın dəyəri qalxdı, 2 xal oynanılır. Azərbaycan Dillər Universiteti üçün super şans yaranıb. Ötən əsrin 70-ci illərin sonunda SSRİ-də sulfanol kimyəvi birləşməsinin çatışmazlığı səbəbindən yuyucu vasitələrin defisiti yaranmışdı. Qəzetlər bunu bütün Sovetlər İttifaqında olan yeganə sulfanol istehsalı zavodunun artan yükü qarşılaya bilməməsi ilə izah edirlər. Bəs bu zavod harada yerləşirdi? Vaxt. Azərbaycan Dillər Universiteti, buyurun, kim cavab verir? Elbrus İbrahimov. Düşünək ki, bu Sumqayıtdan söhbət gedir. 4-2, hesab arasında fərq azaldı. Və Azərbaycan Dillər Universitetinin azarkeşlərinin mən hiss edirəm ki, üzü gülü. Kim? Kim Azərbaycan Dillər Universitetinə azarkeşliyə edir? Bəs kim BDO-nun qələbəsini istəyir? Yox, daha çox ADU eşidirəm. Deməli, Dillər Universiteti bu məsuliyyəti çiyinlə alıbsa, axıra qədər daşmalıdır. Azərbaycanda belə bir peşə də olub. Boxça atanlar. Boxça atanların işi adətən harada vaqe olurdu? Vaxt. Harada baş verir? Boxda ola bilər. Harada? Atmazlar. Harada, işi harada, yer olmadı. Boxda deyirəm. Yaxşı başqa-başqa. Yer adı. Toyda da ki, toyda. Tələsmə. Vaxt çıxdı, vaxt çıxdı, heç kim cavab vermədi. Ya da bilərəkdən bunu etdiniz. Elə bildiniz, növbət sualın dəyəri qalxacaq. Yox, eyni sual, yenə bir xal. Boxça atanların işi adətən harada vaqe olurdu? Vaxt. Boxçada necə olur? Boxçada nəsə var? Dənizdə, yəni balıq çıxar. Boxça atanlar. Bakı Dövlət Universiteti nəhayət cəsarətini topluyor və mikrofonu ələ götürür. Səyyar Qurbanov cavab verəcək. Buyursun. Belə bir versiya gəldi ki, bəlkə bu su kənarında, yəni dəniz kənarında, yəni balıq tuturlarmış, balıq tutanlara boxça atanlar deyilərmiş. Aha, çox maraqlı fərziyyədir, heyif ki, doğru deyil. Amma inandırıcı səslənirdi. Azərbaycan Dillər Universiteti düşünür.
Harda? Vur. Ləman. Elbrus, İbrahimov üçün təkrarlayın, zəhmət olmasa. Elbrus, boğça atanların işi harda vaqe olurdu? Deyək ki, hamamda. 3-4! Tamamilə doğru cavab. Necə cavab verdi? Atdı və tutdu. Niyə? İzah elə. İzah elə, Elbrus, necə olur o? Səmimi desəm, yəni, bizim komandada bir versə yox idi. Sadəcə, belə qədim, yəni, ad olduğuna görə düşündü ki, bizdə hamam mədəniyyəti olub, yəni ağlıma gəldi. Bəlkə onunla bağlı hər hansısa bir... Və hamı da hamama boğça ilə gedirdi. Boğça atan neynirdi? Boğça atan şəhərin ən pahalı parça satan dükanlarına gedir və boğça üçün hansı parçanı ala bilərəm deyə soruşurdu. Ona yerli ədəbaz xanımların, necə deyərlər, aldığı parçalardan nümunə göstərilir ki, bax, flankəs xanım o gün bu parçanı alıb, beşmənkəs xanım bu parçanı alıb. Həmin parçalardan boğça tikirdik, gəlirdi hamama və oğru xanım, boğça atan, hamamdakı bir növ o vaxt qarderob rolunu oynayan növbətçi xanıma öz çantasını təhvil verirdi. Amma flankəs və beşmənkəs xanım hamamdan çıxmamışdan öncə çalışırdı ki, hamamı tərk etsin. Bu halda o qarderobdan öz boğçasını götürəndə onu geri qaytarır və deyirdi ki, bu mənimki deyil. Tərkibi daha zəngin, qırqızıl, özbəzə əşyalarını çıxarıb boğçaya qoymuş, o varlı xanımların boğçasını isə götürərək, hə, bu mənimkidir deyib, hamamı bir dəfəlik tərk edirdi. Bu maraqlı faktı mən İlqar Fəhminin kitabında oxudum və onun sayəsində bu yeni sözü öyrənmiş olduq ki, boğça atanlar deyilən sən demə belə kriminal peşə var imiş. Növbəti sual, iki xal dəyərində. Yox, bir xal dəyərində. 1967-ci ildə Simon və Garfunkeldən ibarət Amerikalı duet 3 dəqiqə 14 saniyə davam edən bir mahnı yazdılar. Lakin o vaxtlar radiostansiyalar dinləyicilərin marağını itirməmək üçün 3 dəqiqədən uzun olan mahnıları yayımlamırdılar. Bəs müğənnilər albomlarında mahnının uzunluğunu nə qədər göstərmişdilər? Vaxt. Azərbaycan Dillərinin Universiteti, buyurun. Leyla Yusubova. Ola bilsin ki, onlar pi ədədi qədər göstərmişlər, pi. Yox, yanılırsınız, 18 saniyə Bakı Dövlət Universiteti üçün. Okey verirsən də, amma... Başqa, bir dəqiq. Qardaşım, 3 dəqiqə neçə saniyədir mahnı? Niyə 1 dəqiqə göstərirsən? Yox, yəni... 1 saniyə azdı onunla, nə qədər demək 3 saniyədir? Deməyib 3 dəqiqədən artıq olmaz. 3 saniyədir. Çingiz, heç ağlınıza gəlir ki, sizə 5-4 qalib gələ bilər rəqibləriniz? Bəli, hər şey ola bilər bu oyunda. Əgər bu suala cavab verməsəz, məhz belə ola bilər. Odur ki, cavab verin. Zəhmət olmasa, mənim üçün sualı təkrar eləyə bilərsiniz. Simon və Garfunkel dünyanın ən məşhur, Maksim yalan deməyə qoymaz, musiqiçiləri, DJ-ləridir. Və 67-ci ildə onlar bir track buraxırlar. Davamiyyəti 3 dəqiqə 14 saniyə. Radiolar da deyir ki, biz 3 dəqiqədən uzun mahnı vermək istəmirik. Və nəticədə müğənnilər albomlarında mahnının uzunluğunu nə cür göstərməli olurlar? Bu səssizliyin musiqisidirsə, fərz edirik ki, adətən səssizliyin assosiasiya olunan sükut ifadəsi var. Yəni, onu bir dəqiqəlik sükut kimi ifadə ediblər, yəni bu cür. Mən axı səssizliyi barədə heç nə deməmişdim. Mən sizə bu sualda demək olar bütün məlumatları vermişdim. 3 dəqiqə 14 saniyə davamiyyəti olan bu treki onlar 3 dəqiqədən az göstərməli idilər. Ona görə də 2 dəqiqə 74 saniyə kimi qeyd etmişdilər. Bəzi komandalar tapdı, heyif ki, siz tapmadınız. Ona görə də sualın dəyəri qalxdı. Ləma, super şans yaranı. Super şans yaranı bu döyüşdən qalib çıxmaq üçün sadəcə növbəti suala cavab vermək lazımdır. Bu kitabın ilk nəşri 1955-ci ildə işıq üzü görür və o vaxtdan bəri hər il yenilənir. Çünki oradakı məlumatlar daim yenilənməyə ehtiyac duyur. Söhbət hansı kitabdan gelir? Vaxt. Qırmızı masada Five Star. Cavabı bilə-bilə onlar bu şansı itirmiş olurlar. Bakı Dövlət Universiteti. Bu sualı Emin Qasımov cavab verəcək. Guinness-in rekordlar kitabı. Doğru cavab və 6-3 hesabı ilə Bakı Dövlət Universiteti masa arxasında qalmış olur.
Xatırladıram ki, onların rəqibi Nar komandasına qarşı iki final döyüşü keçirici. Nəyi gözləyirik? Elə Nar komandasını dəvət edək, qırmızı masa arxasında yerlərini alsınlar. Ənvər Məmmədov, Cavid Məmmədov, Ayşə Mustafayeva, Rəşad Əliyev, Cümşüd Qurbanlı və komandan kapitanı Fərid Rızaev növbəti iki final döyüşünə hazırlaşırlar. Mən xatırlatmaq istəyirəm ki, bugün bu iki gərgin döyüş yekunda aprel ayının finalına vəsiqə verir. Nar üçün bu çox önəmlidir. Nar bu vəsiqəni qazandığı təqdirdə avtomatik olaraq özünə aprel finalında yer edir. Orada da qalib gəlsə, Nar kubuk uğrunda yarışlarda bir rəqibini azaltmış olur. Bu onlar üçün çox vacibdir. Amma Bakı Dövlət Üniversitetinin komandası da Nar kubuk uğrunda yarışları belə rahatlıqla Nara verən deyil. İstəyirlər ki, onlar da aprel ayının finalında oynasınlar. Görəsən, kim daha güclü çıxacaq? Biz bunu musiqili time-out-dan sonra biləcəyik. Bugün qonağımız Brain Ring-də Tofiq Hacıyevdir. Şəkər bura. Mən yarınam, deyirsən mən nigaranam. Ürək istər ona inanım, amma aklım deyir ki dur dayan. Ona sən yox gərək bulun, pulun varsa olur qulun. Gəzə maşında dırın dırın, xan maşın, maşın. Nə qədərdir maşın, heç soruşmazsan yaşın. Nə bir singin qaşın, əsas pulu var qaqaşın. Sən hara bura hara, cavab ver bu olmana. Görünmürsən bir İctimai televiziyanın efirində Brain Ringə baxırsınız. Verilişimizin baş sponsoru Nardır və internetdə çox zaman keçirirsinizsə, məncə cavanlar tarifi sizin üçün ən uyğunudur. Bu tarifdə siz 5 GB internet, sosial şəbəkələr üçün ayrıca 5 GB internet, bir də tarif daxili 500 dəqiqəni ayda cəmi 9 manata əldə edirsiniz. Cavanlar tarifi ilə internet əyləncənizi 2 qat edin və 2 qat zövq alın. Brain Ring-in maliyyə sponsoru isə Azərbaycan ilk rəqəmsal bankı Bir Bank-dır. Bir Bank kartlarını təqdim edirlər. Bu həm debit, həm də taksit kartlarıdır. Bir Bank cashback taksit kartı sahibinə ƏDV bonusu. Nağdsız ödənişlərdə 30%-ə qədər cashback və banka məxsus bankomatlarda 5000 manatədək şəxsi vəsaiti komissiyasız nağdlaşdırmaq imkanı verir. Odur ki, bir dəfəlik ödənişlərdə nağdlaşdırma və köçürmələrdə 63 günədək güzəş müddəti də qazanmaq istəyirsinizsə, öz Bir Bank kartınızı
sifariş etməyə gecikməyin. Bugün müstəqil hakimlərimiz, NAR-ın media ilə əlaqələr üzrə mütəxəssisi Sevil Hamtağıyeva və Kapital Bankdan ictimaiyyətlə əlaqələr üzrə proses sahibi Arzu Əliyevadır. Bugün bu yerdə hər zaman olduğu kimi baş sponsorumuz olan NAR-ın ayın çempionlarına xüsusi hədiyələr hazırladığını qeyd etmək istəyirəm. NAR sənə ən yaxın. İndi qırmızı masa ətrafında NAR komandası, yaşıl masa arxasında isə Bakı Dövlət Universitetinin komandası yerləşir. Və bu döyüşdən əvvəl xüsusi NAR 4-ci nişanını mən vaxt deyəndə düymədə kim qalib gəlsə, o komandanın düyməsi xanında olacaq. Diqqət, vaxt! Qırmızı masada bu dəfə Faystar. Bakı Dövlət Universiteti komandası isə 4-ci nişanını sinəsinə taxmış olur. NAR-ın 4-ci xidməti qədər sürətli Nəriman Tağzadə oldu. Nəriman indi bir dəfə Faystar edib masa arxasında qala biləcək. Bir dəfə nədir? Hətta 3 dəfə bunu edə bilər sinəsindəki nişanlardan görürəm. Odur ki, çoxlu Faystar olmasın arzusu ilə döyüşə başlayırıq. İlk final döyüşü 5 xala qədər. Zülməti Yaranlar kitabında hansı şəxsə həsr olunmuş fəsildə qeyd olunub ki, onun ulu babasının adı Bünet olub və soyadı bundan yaranıb. Vaxt. Buyurun, Bakı Dövlət Universiteti. Bu suala Səyyar Qurbanov cavab verəcək. Eşidək. Ziya Bünyadov. Ziya Bünyadov. Zülməti Yaranlar kəlməsi də ona görə idi ki... Ziya sözü işıq mənasına gəlir səfədən. Bir səfər, tam doğru. Tam doğru izah etdiniz. Növbəti sual, növbəti sual. Monqolların Bağdat şəhərindəki hansı binanı dağıdıb yandırmasından sonra Dəclə çayının uzun müddət qara rəngdə axdığı bildirilir. Vaxt. Nar. Bu suala Rəşad Əliyev cavab verəcək. Kitabxananı yandırdılar, kitablar uçdu, o kitab qara... Küllü, bütün çayı dağıldı. Yəni, kitabxanaydı. Bir-bir. Hesab bərabərləşdi. Rəşad çox doğru izah etdi. Daha bir sual, yenə bir xal. 1920-ci ildən Tənqid Təbliğ Teatrı, 1923-cü ildən Bakı İşçi Teatrı, 1937-ci ildən isə Azərbaycan Dövlət Rus Dram Teatrı adlanan müəssisəyə neçənci ildə Səməd Vurğun adı verilmişdi? Vaxt. Bakı Dövlət Universiteti, buyurun. Bu suala Səməd Səmədov cavab verəcək. Səməd Vurğun 1956-cıda vəfat etmişdi. Yəqin ki, həmin vaxtı da onun adına verilib. 1956-cı il. Suala da Səməd cavab verir. Adam mübahisə də eləyə bilmir. 2-1. Tamamilə doğrudur. Tamamilə doğrudur. Növbəti sual yenə bir xal dəyərində. Bildiyiniz kimi, Tiflis şəhəri Kürçayının sahilində salınıb və çayın üzərindən keçən körpülərin yanında sevgilinizlə gəzərkən özünüzü işbazlardan qorumalısınız. Çingiz, siz istəməsəniz də sevgilinizin təkidi ilə nə almalı ola bilərsiniz? Vaxt. Fərid. Bu suala Ayşə Mustafayev cavab verəcək. Buyursun. Bəlkə gül almalı olacaq. Yox. Masadan qalxmalı olursunuz, Bakı Dövlət Universiteti düşünür. Biri qıfıldı, ikinci versiya isə şey biləti satırlar, Kürt çayında gəzinti biləti satırlar sevgililərə. O var, qıfıl ola bilər, orada körpü var. Orada da körpü var. Başqa. Sevgi qıfıldı. Başqa. Tiflisin nəfər şeyi, kadek yapışdılar, elə bir şeylər. Çingiz, yəqin Səməd cavab verər yenə, çünki onun Tiflisdən şəkillərini görmüşəm. Bu dəfə Emin cavab verəcək bu suala. Buyursun. Emin, siz olmuşsunuz Tiflisdə? Olmuşam. Orada Kürün üstündə məşhur bir körpü var. Aha. Bəlkə o Parisdəkinə oxşatdıqlarına görə orada qıfıl satırlar. Nə qıfılı bağışlayın? Qıfıl da sevgililər elə bir ki, açarını atırlar suya, kürə ki, yəni ki, o heç vaxt asılmayacaq da bizim sevgimiz. Da demirlər ki, 6-cı açar həmişə qıfıl satanda olur və o gəlir açır, onu təzidən sata bilir. 2-1. 3-1. Komanda gözləri bərəldi. Necə biz cavab verdik, amma hələ də 2-1. Yox, 3-1. Hesabda irəli çıxırlar. Daha bir sual, yenə bir xal. Azərbaycan səhnəsinə gələn ilk qadınlardan olan Sona Hacıyeva xatirələrində Satir Agit adlı müəssisədən tez-tez söz açır. Həmin müəssisə indi hansı adla fəaliyyət göstərir? Vaxt. Satir nə? Satir Agit? Komediya. Sonra.
Buyurun. Rəşad Əliyev də versiya yaranıb səsləndirsin. Hı-hı. Bu bir versiyada ola bir musiqili komediya teatrı hal-hazırda ki. Ora deyil. Yox, yanıldınız. Bakı Dövlət Üniversiteti. Dram teatrı, nəsə... Uşaq bura ki... Klas teatrı olabilir. İlk aktrisalardan, değil, teatr olmalıdır. Nəsə, satirik bir teatr olmalıdır. Kukla teatrı var. Gənc tamaşaçılar var, kukla teatrı var. Teatr olabilir. Çingiz, sizdə kim cavab verəcək? Bu sualı zəhmət olmasa sizdən xahiş edəcəm. Səməd Səmədov üçün təkrar edəcəm. Səməd, Azərbaycan səhnəsinə gələn ilk qadınlardan olan Sona Hacıyeva xatirələrində Satir Agit adlı müəssisədən tez-tez söz açır. Həmin müəssisə indi hansı adla fəaliyyət göstərir? Satirik keçi deməkdir. Keçi də tragedi, daha çox dram janrında olan, yəni Yunanistanda elə deyirdilər. Bəlkə dram teatrıdır bu, akademik milli dram teatrı. Səməd, amma məhz siz bu suala düz cavab verməliydiniz. Çünki söhbət Səməd Vurğun adına Azərbaycan Dövlət Rus Dram Teatrından gedirdi. Bayaq dedim, axı, o tənqid təbliğ teatrı adlanıb, satiragit, satira və agitasiya sözlərinin birləşməsinə yarmış belə qısaltma idi. Və indi bu o deməkdir ki, Bakı Dövlət Universiteti ilk döyüşdə növbəti iki xalı götürməklə bu döyüşdən qalib çıxa bilər. Hansı şəxsin 90 illik yubileyinə həsr olunmuş məqalənin adı belədir? Onun qaladığı əbədi sənət ocağı. Vaxt. Şı qırmızı masada yanandı. Buyurun. Gəlin bu suala Cavid Məmmədov cavab versin. Cavid indi hesabı bərabərləşdirə bilər. Fikrət Qoca. Yanılırsınız. O bunu etmir. Bakı Dövlət Üniversiteti düşünür. Rasim Ocaqovdu, 97 düşür, düşür. Gözlə. Başqa fikirləşdi, başqa nə olsun? Vaxtımız var onda. Səməndər Rızayev. Yox, 90 illik, 90 illik yoxdur. 33-dən düşür Səməndər. Super şansınız var ki, Narı indi bu döyüşdə qələbəsiz qoyasın. Amma əlbəttə bunu bacarsaz. Ümid edirik ki, Emin Qasımov bunu bacaracaq. Sizdən rica eləyəcəm ki, bir də təkrar eləyəsin. Hansı şəxsin 90 illik yubileyinə həsr olunmuş məqalənin adı onun qaladığı əbədi sənət ocağı başlığı ilə paylaşılmışdı? 2023-dən 90 illiyi, 33-cü ildə doğub, Rasim Ocaqov. Düppələm düşsənə və Bakı Dövlət Üniversiteti bu döyüşdən qalib çıxır. Bir qələbələri var, daha bir qələbə aprel ayının finalına onları çıxarar. Amma nar imkan versə. Diqqət, biz bu yerdə sizi X sosial şəbəkəsinə dəvət edirik. Twitter, əvvəlki Twitter indiki X sosial şəbəkəsində narın hesabını tapın və orada yerləşdirilmiş sualı cavablandırıb hədiyə qazanmaq şansı əldə edin. Mən ümid edirəm ki, məhz siz də alınacaq. Uğurlar! Bir karikaturada üz-üzə dayanan ağ və qara geyimli şəxslərin dueli təsvir edilir. Ağ geyimdə olan şəxs bəstə boydu. Hər iki əlindəki bıçaqla düz qarşısında dayanan şəxsin sağına və soluna zərbə indirir, amma düz vura bilmədiyi üçün onu öldürə bilmir. Qara geyimdəki şəxs isə silahla öldürmək istəyir, lakin o da ağ geyimlinin sağına və soluna atəş aça bilir. Ağ və qara geyimli şəxslərin nəyi simvolizə etdiyini siz mənə deməlisiniz. Vaxt. İşıq yaşıl masada yanır, buyurun. Bu suala Şamxal Cəbiyev cavab verəcək. Bizim fikrimizdə bu şahmatda olduğu kimi at və fildir. Yox. Şahmatda. Səhv cavabdır. Diqqət, qırmızı masa düşünür. Nervi edə 5-100%. O nim qoşu da. Второй это ил. Второй это üzbəz deyəndə bura bilmir. Top deyil. Top deyil. Top deyil. Top deyil. Top deyil. Это слон и ферзь. Но ферзь прямо и пешка как. И пешка и слон подходит. Я да. Я да. Вы фиг. А конь не подходит. Шахмат. Я да. Не ас А конь может подойти? Конь. Нет, нет, нет. Конь. Фарид. Zəhmət olmasa Rəşad Əliyev üçün təkrarlayardınız. Rəşad, bir karikaturadır. Üz-üzə dayanan ağ və qara geyimli şəxslərin dueli təsvir edilir. Ağ geyimdə olan şəxs bəstə boydu, hər iki əlindəki bıçaqla düz qarşısında dayanan şəxsin sağına soluna zərbə indirir, amma düz vura bilmədiyi üçün onu öldürə bilmir. Qara geyimdəki şəxs silahla öldürmək istəyir, lakin o da ağ geyimlinin sağına və soluna atəş aça bilir. Ağ və qara geyimli şəxslərin nəyi simvolizə etdiyini siz mənə deməlisiniz. Ola bilər birinci şahmatda olan piyada fiqurudur, ikinci də şahmatda olan fil fiquru. Bu ağ piyada və qara fildən söhbət gedirdi. Tam doğru cavab. 1-0. 1-0. Balaca bir xətası Bakı Dövlət Universitetinin bu döyüşdə ilk xalı götürməməyinə səbəb oldu.
Ondan dolayı bir oyuncu itirdiler ve indi döyüşdə belə deyək ki, müəyyən azlıqdadılar. 1-0. Çingiz, içəri şəhərdə tez-tez gəlirsiniz? Bəli, tez-tez olmasa da çalışıram ki. İldə? Adətən. İldə yəqin ki, 4-5 dəfə olur. Oo, əla. Mən heyif ki, daha gec-gec gedirəm. Amma gedəndə də həmişə bəxtimdən maraqlı tədbirlərə təsadüf edirəm. 2023-cü il İçəri şəhərdə baş tutmuş Nərd çempionatına belə deyək, şahidliyə etmiş birisi kimi deyə bilərəm ki, deməli, bu çempionata İçəri şəhər Aqsaqqallar Şurasının üzvləri, İçəri şəhər, mənim kimi, misal üçün, Bakı sakinləri, o cümlədən Bakı kəndlərinin Aqsaqqalları da qatılmışdı. Bəs turnir neçə nəfərin iştirakı ilə başlayıb? Vaxt. Qırmızı masada ışıq yandı. Bu suala Ayşə Mustafayeva cavab verəcək. Yəqin ki, Bakı kəndlərinin sayına uyğun 32 iştirakçı olub. Bəlkə də təsadüfidir, amma Bakının kəndlərinin sayı qədər iştirakçının olmasında məncə də bir rəmzilik var. 2-0, düz cavab verdiniz. Deyəsən, siz də olmuşsunuz o çempionatda. Növbəti sual, bir xal dəyərində. Cəfər Cabbarlının 1919-cu ildə çap etdirdiyi Sevimli Ölkəm şeiri 6 bənddən ibarətdir. Həmin şeir əsasında Asəf Zeynalının 1928-ci ildə bəstələdiyi Ölkəm romansı isə 4 bənddən ibarətdir. Bu iki bəndin çıxarılmasına səbəb nə idi? Vaxt. Buyurun, kim cavab verəcək? Bu suala Cəvid Məmmədov çalışacaq ki, izah etsin versiyasını. Görək də, görək, görək. Bunu bilir mi? Deməli, 6 bənd sonradan Asəf Zeynalı 4 bəndi saxlayıb. Qalan 2 bənddə ola bilər həmin dövr üçün populyar olan Sovet ideologiyasında, Sovet liderlərinin adı keçildi. Buna görə bunu məsləhət bilməyib bəstəkar və daha çox ölkəni tərənnüm eləyən bəndləri saxlayıb. Nəinki siyasi ideologiyanı. Yox, elə olmayıb. Bakı Dövlət Universiteti düşünür. Asəf Zeynalı hədə o dövrdə AXC haqqında danışırdı. AXC haqqında, tam əksi. Bəlkə musiqili yazırdı. Yox, bu 4 olurdu. Onun tam əksi olmalıdır. Ola bilər. Tam əksi olacaq. Azərbaycanla bağlı AXC ilə bağlı. Başqa versiya. Nəzirlər olurdu deyə 4-4 yazırdı falan. Yəni bu musiqiçi. Çingiz? Zəhmət olmasa bu sualı Səməd üçün təkrarlaya bilərsiniz. Səməd, Cəfər Cabbarlının 1919-cu ildə çap etdirdiyi Sevimli Ölkəm şeiri 6 bənddən ibarətdir. Amma şeir əsasında Asəf Zeynalının Ölkəm romansı 1928-ci ildə bəstələnir və cəmi 4 bənddən ibarət olur. O, 2 bəndin çıxarılmasına səbəb nə olur? Cəfər Cabbarlı o şeiri yazanda Azərbaycan Xalq Cümhuriyyəti mövcudu idi. Amma Ölkəm romansı olanda artıq Azərbaycanda Sovet hakimiyyəti idi və ola bilsin ki, həmin 2 bənddə Azərbaycan Xalq Cümhuriyyəti haqqında olan hissələr var. Lakin dövrün senzurasına görə Asəf Zeynalı bunu çıxarma məcburiyyətində qalmışdı. Bu isə doğru cavabdır. Tam əks məntiqlə, Cavid, tam əks məntiqlə rəqiblərini sualdan xal götürmüş oldular. 2-1, növbəti sual bir xal dəyərində. Jean Fleming ayaqları olmayan qaz balası Andy üçün xüsusi protezlər hazırlamışdı. Qaz balasına isə bu adı Jean'in məktəbli nəvəsi vermişdi. Diqqət sual. Bəs niyə Andy? Vaxt. Andy. Andy adın qısaldılması. Print Andy bu, fotomraşı. Yox, bunun ayaqları yoxdur. Nəvəsində ayaqları yoxdur, adı Andy idi. Şikəs nəvəsi vardı, adı Andy idi. Ola bilər, ya da protezin adı Andy idi. Andy idi, yəni məhz Andy. Nəvəsində ilə həyirdə ləqəm. Oskar Pistoysdan başqa ayaqları da tapabilir. Ooo, vaxt çıxır. Bu Andy adı haradan gəlmişdi, onun nəvəsi eyni adlı bir uşaqla məktəbdə dalaşmışdı və hamının belə olur ki, məktəb illərində yola getmədiyim bir uşaq necəsə ondan acıq çıxmaq istəyən, o da bu cür eləmişdi. Növbəti sual 2 xal dəyərində. Bakı Dövlət Universitetinin azarkeşlərinin səsi gəlmir, ha. Səsi,
Və dərhal işə narın azarkeşləri düşür. Nar, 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 nar deyirlər və sanki elə bir rəqibə təzyiq etmək istəyirlər. Bakı Dövlət Universitetini elə belə bilməyin. Diqqət, sual. O, təxəllüsündə milyonların kədərini daşıyır. Qələmi isə şimaldan cənuba ümid körpüsü salaraq Azərbaycanı birləşdirirdi. Eşitdiyiniz sözlər hansı şairimiz haqqında məqalədəndir? Vaxt. İşıq yaşılmasa dayandı. Buyurun Çingiz. Bu sualı Emin Qasımov cavab verəcək. Emin, düz cavab versəniz, deməli kapitanınız düz qərar verdi. Vaxtında sıxdı düyməni. Bir Cənubi Azərbaycan şairi var, Məmməd Əli Məhsun. Bəlkə o Məhsun, yəni qəm-kədər mənasına gəldiyinə görə cavab odur. O deyil, o deyil və nar düşünür. Niyə şimaldan cənuba gedirsiniz? Fərid, zəhmət olmasa bu sualı Cümşüd Qurbanlı üçün təkrarlayardınız. Hansı şairimiz haqqında məqalədə onun haqqında bu sözlər yazılıb? O, təxəllüsündə milyonların kədərini daşıyır, qələmi də şimaldan cənuba ümid körpüsü salaraq Azərbaycanı birləşdirirdi. Cavabınız? Məmməd Araz. Rəqibləriniz yaxşı başlamışdı. Məmməd deyəndə dedim, indi deyəcəklər, amma siz dediniz. Məmməd Araz, 4-1. 4-1. Bakı Dövlət Universiteti. Toparlanın. Çingiz, Çingiz, 4-1. 4-1 hesabı bir sizlə deməkdir. Siz bacararsınız deməkdir. Növbəti sual, yenə bir xal dəyərində. 1987-ci ildə yayımlanan Ninja Tıspaqalar seriyasının sifarişçisi filmə Bebop və Rocksteady və digərləri kimi çoxlu personajlar əlavə etməyi planlaşdırırdı. Bunun səbəbini izah edin. Niyə? Vaxt. Buyurun, Nar. Ondan sonra oyuncaqları satmaq üçün. McDonald's-dakı kimi oyuncaqları. Risk etmək lazımdır da, o birinci döyüşü uduzmuşuq, hücə dayanayın. Vaxtında edirsiniz, tam doğru. 5-1. Düz deyir, doğrudan da daha çox oyuncaq satmaq üçün. Final döyüşlərin hesabı bərabərləşdi. Mən komandaları masa arxasında tam birləşməyə çağırıram. Və indi həll edici sual, bir sual. Və o sual hər şeyi həll edəcək. Mən müstəqil hakimlərimizdən soruşmaq istəyirəm. Oyunun bu ana qədər olan hissəsi sizi qani edirmi? Çox həyəcanla keçir məncə. Hər iki komandaya uğurlar arzulayıram. Çox sağ olun. Və siz necə bəyəndiniz oyunu? Çox möhtəşəm hava var burada. Çox həyəcanlı. Hətta mən bəzən onların yerinə çox həyəcanlanıram. Tam başa düşüləndə, indi televizor qarşısında oturan, bizimlə oynayan tamaşaçılara da demək istəyirəm. Öz komandanızı bir araya gətirib, mütləq bizim Facebook səhifəsinə yazın, səhifəmizi izləyin və orada seçimlər elan olunanda artıq hazırlıqlı gəlin. Növbəti sual isə aprel ayının finalına çıxacaq komandanı müəyyən edir. Sankt-Peterburqun inqilaba qədərki hakimiyyəti üzərində körpü olan mənzərəli şəlalənin yerləşdiyi Finlandiyanın İmatru şəhərinə olan birtərəfli biletlərin satışını ləğv etməli oldular. Onlar hansı səbəbə görə bunu etməli oldular? Vaxt. Buyurun. Bu suala Səməd Səmədov cavab verəcək. Səməd düzgün cavab versə, siz döyüşün qalibisiniz. Çünki onlar keçəcəklər Finlandiyaya və bir də geri qayıtmayacaqlar. Ona görə bir tərəfli biletləri ləğv eləmişdilər. Xeyr, elə deyil. Rəqiblər düşünür. Anca bir tərəfli biletləri ləğv eləmişdilər. Dəş, vadnus da oradır orada. İmatudur, şəlalə, şəlalə. Nəyə görə səhv? Yaxşı, çox yaxşı apavadan insanlar öldürür də özlərini, intihar edirlər, ola bilər. Bitfason çox yaşayın, imatudur. Okey də, bəs geri dönüşlə bilət satırdılar da onlar. Diqqət. Zəhmət olmasa bu sualı Rəşad Əliyev üçün təkrarlayardınız. Rəşad, bu arada təbrik edirəm. Rəqiblərinizin bir oyuncusu One Way Ticket aldı cərimə skamyasına. Bəs Sankt-Peterburqun inqilaba qədərki hakimiyyəti, bu üzərində körpü olan mənzərəli şəlalənin yerləşdiyi Finlandiyanın İmatru şəhərinə olan bir tərəfli biletlərin satışını niyə ləğv etməli oldular? Hansı səbəbə görə bunu etdilər? Ola bilər, körpü olduğuna görə, yəni ora bir tərəflə götürən biletləri adamlar gedirdi, orada intihar eləyirdi həmin körpüdən və s. Ona görə də bir tərəfə gedirdisə, bir az şübhəli olurdu, onu da ləğv edərdilər. Qorxmadınız ki, bu sual komandanızın şansını
faktiki intihara sürüklüyor? İnanır ki yok. Düz inanırsınız ve öz yerinizi korumuş olursunuz. Aprel ayının finalında nar sözü gedən kubok, nar kubok uğrunda yarışları devam ettirecek. Bu onlara çok lazımydı. O yarışta aprel ayının finalında oynamak faktiki olarak nar kubokuna aparan yolda rəqiblərinin sayını azaltmaqdır. Bu onlarda alındı. Görək devamı necə olacak. Bir haftadan sonra görüşürüz. Ayrılmak bize zarardı, yüreğim taşımaz ki bu derdi.